Elde edirəm. Allaha şükürler olsun, 51-ci yerdeyim. Gece saat 3'de yayın açmışam. Pis deyil yenə də. Yenə də pis deyil. Xırda-xırda jetonlarla qalxıram həftəliklərə. Bu da özü də bir şeydir. Stabil bir dəstəkçim yoxdur mənim. Şirvan kimdir? Salam, salam. Kəşki 100K indi bu dəqiqə olardı mey. Minnoşlar. Sanma geri dönerim. Yayında heç kim qalmayıb, inanırsınız. Hər kəs çıxıb yatıb. Şeylaqlarım da uzanıb, gərək. Sırağım biri yoxdur. Bir taylı taxmışam da minnoşum. Bir taylı taxmışam sırğanı. Yəni belə. Haydi uşaqlar, bir dənə ekran tıq edin. Əlləriniz yorulmasın. İlahi minnoşum. Bir dənə ekranları tıqlayın uşaqlar. 13 jetona qalxıram. Bizi tək qoyub yatması evə yuxum gəlmir. Mən də yatmıram ki zaten. Mən də 3-də durmuşam yuxudan. Yəni mənə gülən olmasa bu dəqiqə durub evləri yığışdıracam canlı yayında. Prosta deyəcəklər ki, gecə ilə niyə ev yığışdırır? Dəlidirlər də ona görə. Onların əlindən də bir şey yığışdırmıram. Valla evləri yoxsa yığışdıraram. Söhbət eləyəyik sizlə. Allah bilir mən səhər neçədə duracam yuxudan. Valla. Allah bilir səhər neçədə duracam yuxudan. Əslində sizə bir dənə şey deyim bu it temasında. Bir dənə it var, təzə doğulub. 2 aydan sonra verilir. Yəni 2 ay maksimum qala bilir də. Yəni it ananın yanında 2 ay çox körpədir, təzə doğulub it. Mən dözə bilmərəm. Mən 2 ay çox uzun bir müddətdir. Mən istəyirəm ki, iti indi istəyirəm alım özümə. Tez alım. 2 ay mən o iti gözləyə bilməyəcəm. Çünki çox xırdadır. Bu boydadır, bax, bu boyda. Ovucun içi qədərdir it. Sahibi də deyir ki, yəni gözləyirsinizsə iti qoy tam böyük, yəni 2 aylıq olsun. İndi çünki belə ayrı vermirlər. Ana südü deyəsən verilir ona itə. İndi verilmir it. Qalmışam belə. Deyirəm 2 ay gözləmək hara. 2 ay da çox uzun zamandır. 2 aydan sonra mən o iti nə edirəm? 2 aydan sonra başım hasta qarşı olacaq. 2 ay mən iti indi istəyirəm. Düşünürəm, bilmirəm nə edim. Mənə balaca it lazımdır uşaqlar. Çox bir neçə aylıq olsun, bir 4-5 aylıq it olsun, 3 aylıq da ola bilər, doğulan kimi məsəl üçün satış olsun, mal tipi olsun, ağ rəngdə olsun, üstündə də tort olsun. Yəni elə bir it istəyirəm özümə, axtarıram. Yox, yox, o vaxtı çox uzun olacaq, mən indi istəyirəm, indi it istəyirəm. İt istəyirəm mən. Mənim həmişə itim olub. Mənim itim, mən 3 il yarım it saxlamış. Qız it alacam, hə. Mən 3 il yarım it saxlamışam. Adı da Meray olub, bilirsiniz. Mən o itə ilə öyrəşmişdim ki, evə gələndə qabağıma qaçırdı mənim. Onu o qədər çox istəyirdim. Valla, billah deyirəm. İnanın Allaha, insanlardan valla yaxşıdır itlər. Valla yaxşıdır. Ağlayırdım yalandan. Bunu yoxlama. Bir gün inşallah it alım. İti böyüdüm. Kamerada çəkib göstərəcəm. Ağlayırdım minnoşlar. Sən toya gedəndə hara qoyacaqsan? Apararam özümlə onu. Özümlə apararam. Özümlə deyil. Sənətlərini düzəldib apararam özümlə. Balaca heyvan deyil. Onun nə ziyanı olacaq adama? Minnoşlar, inanın mənə. Yalandan ağlayırdım bunun yanında, itin yanında. Görüm mənə nə reaksiya verəcək.
Siz inanın, qapının ağzında ağlayırdım. İt mən üstümə qaçıb necə məni belə dili ilə belə-belə eləyirdi. Ki, sən niyə ağlayırsan? Valla billah deyirəm, heç belə çıxmasın, ətrafda olan insanlar məsəl üçün yəni ağlasan heç tönüb baxmazlar adama. O it baxırdı amma adama. Çox etibar, özdə. Pikinis heyvanlarından çoxları saxlamır, bilmirəm niyə, güya indi bu kasıb itidir, ya bunun markası biraz ucuzdur deyə çox saxlamırlar pikinisi. Amma unutmayın ki, pikinis də çox gözəl heyvandır. Ən duyğusal itlərdən biri pikinisdir. Pikinisin tarixinə bir dənə enin baxın, pikinis Yapon iti olub, mənşəyə Yapon. Yaponiyadan gəlib o itin. Yapon itləri də hər zaman duyğusal olurlar. Yapon itləri də həmişə duyğusal olurlar, həmişə. Beşin yarısı oldu. Eybiyə qoy, biraz da qalaq yayında, heç nə olmaz. Uşaqlar, ekranı bir dənə tıklayın, minnoşlarım. İti olan var mənim yayınımda bu dəqiqə, məni izləyənlərdən. İti olanlar var. İtiniz var, minnoşlar. Kimin iti var? Oo, çaçam. Yaman, yanyanı çaçam. Kongolum var, həqi, kongol. Məndə də. Yalandan yazmayın amma, nə olur yalandan yazmayın, minnəşim. Kongol özdə, qorxmusan kongoldan? Hə, ay uşaqlar, mən böyük itlərdən qorxuram. Çöldə olan itlərdən qorxuram. Adamı yiyirlər, adamı dişləyə bilərlər. Özlə bu günləri təzə xəbərlərdə eşitmişəm ki, nə donadı, 15 dənə it bir dənə adamı dişləyib öldürüb, yiyib. Adamın cəsədini yolda tapıblar. Adamın cəsədinin üstündə də itlər. Sevə uşaqlıqdan biliriyə heç nə eləmir. Doğrudan deyirlər, iti evdə saxlamağın düşə. Ay, aşkım, minnüşüm. İti nəinki yox ha. Papuqayı saxlayanda deyirlər, düşər-düşməməzliyi var. Doğuşanı saxlayanda deyirlər, düşər-düşməməzliyi var. Ondan sonra balığı saxlayırsan deyirlər, düşər-düşməməzi var. Ki, nə oldu indi dayı? İt də bu tərəfdən çıxdı. İt boş söhbətdir, iti hamı saxlayır. Mən inanmıram, mən düşünürəm ki, onun yəni, fərqi yoxdur. Dayı kangalı da dayı evin içində saxlamazsan da, dayı həyat evi içində o it. Onu harada həyat şeydə saxlayırsan ki. Təbii ki, onu evin içində minnoşum saxlaya bilməzsən kangalı. Dəlisən sən, dəlim alıbsan. Ay Allah, bioderma istəyirəm alacaq, bəlkə bir budu 30 manat deyə. Üzümüzü silək. Aftarkam var. Lap gözəl. Haydi uşaqlar, ekranı bir dənə tıklaya bilərik. Yatmayın da. Yatmayın be babu. Hər günüm milyon bir son bir istəyim səndən daha deneyim.
Niyə yatmırsınız bu vaxtı? Siz niyə yatmırsınız, soruşmaq ayıb olmasınız, canlıdasınız? Çöldə olmalıyam bu vaxtı, yoxsa necə? Heç bir şey uşaqlar. Mən yavaş-yavaş yayını bağlayıram. Gecəniz xeyrə qalsın uşaqlar. Gedim biraz evləri falan səliqəyə salım. Səhər görüm əgər tez dura bilsəm nə gözəl olar. Özünüzə yaxşı baxın. Allah əmanət olun. Mən bu rejimsizliklərim, bu yuxudan vaxtı-vaxtında durmamaqlarım, yatmağım, çox geriyə salır məni, həqiqətən də geriyə salır. Nə gündüzləri normal işlərimi həll eləyə bilirəm, nə gecələri normal PK-larıma, yayınlarıma girə bilirəm. Bu məni çox geri salır. Bunun təcili surətdə bir çarəsini tapmalıyam, yoxsa əsəblərim adamın əsəbləri körlanır. Vallahi, əsəblərim körlanır, hiss eləyirəm.